Ötən buraxılışlarımızda xəbər vermişdik ki, Qubalı gənclər Gəncədə keçirilən klassik bodybuilding idman növü üzrə açıq birincilikdə iştirak edəcək. Birincilik artıq baş tutub və Qubalı bodybuilding idman ustası Vilayət Bağırov birinci yerə layiq görülərək qızıl medal qazanıb. Qeyd edək ki, 28 may Respublika gününə həsr edilən klassik bodybuilding idman növü üzrə açıq birincilik Gəncə şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə keçirilib. Vilayət Bağırov 80 kilo ağırlıqda qalib olub. İdmançımızın dostları, ustaları onun bu qələbəsini qeyd edib. Hər kəs idmançıya bundan sonraki yarışmalarda da uğurlar diləyib. İdmançımız bu qələbə ilə özünü çox xoşbəxt hiss etdiyini deyir. Yarışda iştirak elədim və birinci yer çıxdım və çox xoşbəxtəm. Gəncə açıq çempionatına, bodybuilding üzrə rayonlar arası çempionata qatıldıq. Bağırov Vilayət bizim zalımızın yetirməsi. Bu yarışın qalibi oldu. Yarış çox yüksək səviyyədə hazırlanmışdı.